Ölkəmiz üçün həm strateji, həm də iqtisadi əhəmiyyətə malik Horadiz Ağbənd dəmir yolu xətti. Tikintisinin 57% artıq tamamlanıb. Ümumilikdə isə layihələndirmə işləri 83% yerinə yetirilib. Dəmir yolu xətti boyunca ərazilər minadan təmizlənib. Hal-hazırda 72-ci və 92-ci kilometrlər arasında dəmir yolunun torpaq yatağı hazırlıq işləri görülməkdədir. Eyni zamanda layihənin dəmir yolu xətti üzərində 9 ədəd stansiya və 534 ədəd mühəndis qurğunun tikintisi planlaşdırılır. Bu mühəndisi qurğulara körpülər, qaleriyalar, su ötürücü borular, yol ötürücülər, istinad divarları, qaleriyalar və tunellər daxildir. Horadiz Ağbənd dəmir yolu xəttinin 106-cı kilometrliyində inşa edilən tunelin uzunluğu 1071 metr təşkil edir. İnşa edilən tunelin qabariti gələcəkdə dəmir yolu xəttinin elektrikləşdirilməsinə də imkan yaradır. Elə gördüyünüz kimi işlər sürətlə davam edir. Tunelin tikintisi müasir vasitələrlə aparılır. Süxurların yük götürmə qabiliyyətindən asılı olaraq konstruksiyasına dəyişikliklər edilir. Bu da inşaat xərclərini optimallaşdırır. Layihə Zəngəzur koridorunun tərkib hissəsidir. Yəni, yekunda Naxçıvan və Türkiyə ilə birbaşa nəqliyyat əlaqələri yaranacaq. Dəmir yolu xəttində işlərin 2025-ci ildə tamamlanması planlaşdırılır.